Axşam seyir efirdə günə baxış proqramıdır. Əvvəlcə günün xəbər blokunu təqdim edirik. Həbsdə olan bloger Mehman Hüseynov Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət ünvanlayıb, yanvarın 20-sində imzalanmış müraciətdə deyilir. Hörmətli cənab Prezident, mən Mehman Hüseynov 2 ilə yaxın da cəza çəkirəm. Bu müddət ərzində cəza çəkmə müəssisəsinin əməkdaşları ilə aramda hər hansı xoşa gəlməz hadisə olmayıb. Həmişə çalışmışam, rejimə əməl edim. Lakin keçən il 26 dekabrda cəza çəkdiyim müəssisədə insident baş verdi və bu hadisəyə görə mən günahlandırılmışam. Hadisə barədə geniş yazıb vaxtınızı almaq istəməzdim. Sadəcə onu demək istəyirəm ki, baş vermiş hadisədə mənim günahım yoxdur. Mən həbsxana əməkdaşını vurmamışam. 2 mart tarixində mənim cəzamın vaxtı bitir. Mən bu tarixi çox gözləmişəm. Təzədən məhkum olunmaq, yeni cəza almaq istəmirəm. Mən əvvəllər də dediyim kimi kiminsə hərəkətinə görə məsuliyyət daşımıram. Amma kiminsə mənim vəziyyətimdən özü üçün istifadə etməsini də istəmirəm. Məni yalnız bir şey maraqlandırır: azadlığa çıxmaq. Mənə yeni cəza verilsə, bu tək qalmış 70 yaşlı atam üçün də böyük zərbə olacaq. Onun üçün məni bu vəziyyətdə görmək, tez-tez gəlib mənə baş çəkmək çox çətindir. Sizdən xahiş edirəm, araşdırmanın düzgün aparılmasına göstəriş verəsiz. Sizin müdaxiləniz olsa, əminəm ki, mənim işim üzrə qərar ədalətli olacaq. Bir qrup hüquq müdafiəçisi həbsdə olan bloger Mehman Hüseynovla bağlı Prezident İlham Əliyevə müraciət edib. Möhtərəm cənab Prezident, Azərbaycan Respublikasının Ədliyyə Nazirliyinin Penitensiar Xidmətinin 14 saylı cəza çəkmə müəssisəsində cəza çəkən məhkum bloger Mehman Hüseynovla bağlı 16 dekabr 2018-ci il tarixində baş vermiş insident ətrafında süni şəkildə ajotaj yaradılmasına cəhdlər davam etməkdədir. Kütləvi informasiya vasitələri və sosial şəbəkələrdə yalan məlumatlar yayılır. Yanlış ictimai rəyin formalaşmasına cəhd edilir. Mehman Hüseynov Bakı İstintaq Təcridxanasına köçürüldükdən sonra onun vəziyyəti ilə tanış olmaq məqsədi ilə biz, ölkənin bir qrup insan hüquqları müdafiəçiləri Mehman Hüseynova baş çəkdik. Onun saxlanma şəraiti ilə tanış olduq, özü ilə söhbət etdik və müəyyən etdik ki, Mehman Hüseynovun saxlanma şəraiti onunla rəftarla bağlı heç bir şikayət yoxdur və o, aclıq aksiyası keçirmir. Onunla görüş zamanı Mehman Hüseynovun yeganə xahişi cəzası başa çatdıqdan sonra azadlığa çıxması ilə bağlı olub. Bu görüşdən sonra bizim açıqlamalarımız, müşahidələrimiz və qənaətlərimizi ictimaiyyətlə bölüşməyimiz xeyli dərəcədə yalan məlumatların, şayiələrin qarşısını aldı. Yerli və beynəlxalq ictimaiyyətin obyektiv informasiya almasına imkan verdi. Möhtərəm cənab Prezident, sizin hər zaman yüksək humanizm prinsiplərinə sadiqliyiniz və bu istiqamətdə davamlı addımlar atmağınızın şahidi olmuşuq. Bütün bunlar bizə ümid verir ki, məhkum Hüseynov barəsində də iradənizi nümayiş etdirəcəksiniz. Hüseynovun gənc olmasını, bir müddət əvvəl anasının vəfat etməsini, atasının ahıl yaşda olmasına nəzərə alaraq biz və bizə qoşulan insan hüquqları müdafiəçiləri həmin şəxslə bağlı məsələyə obyektiv baxılması və onun barəsində humanizm və mərhəmət nümayiş etdirməyinizi sizdən xahiş edirik. Hörmətlə, Səadət Bənən Yarlı, Sahib Məmmədov, Rauf Zeyni, Əli Məmməd Nuriyev. Azərbaycan Respublikası Prezidentinin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi Fuad Ələsgərov hazırda cəza çəkən Mehman Hüseynovun Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciəti ilə bağlı açıqlama verib. Müraciətdə o, barəsində aparılan istintaqın obyektivliyinin təmin edilməsi və ədalətli qərar qəbul olunması üçün Azərbaycan Respublikası Prezidentinin müdaxilə etməsini xahiş edib. Cənab Prezident bu müraciətlərə dərhal reaksiya verib. Möhtərəm Prezident məhkumun gənc olmasını, artıq 2 ilə yaxın cəza çəkdiyini, ailə vəziyyətini və atasının yaşlı olduğunu nəzərə alaraq, Mehman Hüseynovun işində humanizm prinsipinin önə çəkilməsini, araşdırmanın obyektiv və ədalətli olması üçün qanunla nəzərdə tutulmuş bütün zəruri tədbirlərin görülməsini Azərbaycan Respublikasının baş prokuroruna tövsiyə edib. Eyni zamanda cənab Prezident hadisənin iştirakçılarını barışığa doğru addımlar atmağa dəvət edib. 20 yanvar şəhidlərinin anım mərasimi ilə əlaqədar Milli Şura adlanan qurumun rəhbərləri və fəalları Şəhidlər xiyabanında mövcud qaydaları kobud şəkildə pozaraq, ictimai asayişi və nizam intizamı təmin edən hüquq mühafizə orqanlarının nümayəndələri ilə ciddi qarşıdurma yaradıblar. Polis tələblərə uyğun olaraq və anım mərasiminə qatılan vətəndaşların təhlükəsizliyini nizam intizamı təmin etmək məqsədi ilə Şəhidlər xiyabanına keçid norması müəyyənləşdirib. Saat 15-də öz tərəfdaşları ilə Şəhidlər xiyabanına gələn Əli Kərimli keçid qaydalarına riayət etməyəcəklərini öncədən bildirib. Qurumun tərəfdarları isə kordonu yararaq polislə qarşıdurma yaradıb. Nəticədə polisin qanunu tələbinə riayət etməyən və ictimai asayişi pozan 20 nəfərə yaxın şəxs saxlanılıb.
struktur islahatları 2019-cu ilin ilk ayının xarakterini müəyyən edib. Kənd Təsərrüfatı Nazirliyində bu istiqamətdə aparılan islahatların əsas hədəfləri nədir və bu fermerlərə nə verəcək sualları ətrafında Nazirliyin mətbuat xidmətinin rəhbəri Vüqar Hüseynovla danışacaq. Vüqar, mənim xoş gəlmisiniz. Çox sağ olun, İmran, mənim təşəkkür edirəm. Vüqar, mənim ən mühüm, yəni ki, birbaşa iqtisadiyyata təsiri olan struktur islahatlarından biri də Kənd Təsərrüfatı Nazirliyində keçirilir. Onun nəzdindəki 4 xidmət birləşdirilib. Yəni bu islahatın mahiyyəti nədən ibarətdir? İbrahim, bizcə cümlə ilə ifadə etsək, bu islahatın mahiyyəti dövlət xidmətlərini fermerlər üçün daha əlçatan etməkdir. Aha. Yəni, belə deyək, Kənd Təsərrüfat Nazirliyinin tabeliyində bir neçə fərqli qurumlar var idi və bunlar da paralel olaraq xidmətlər göstərirdilər və bəzən fermer bu xidmətlərin hamısına ehtiyacı olan fermer hansı xidmətin harada göstərilməsindən xəbərsiz idi. Və kənd təsərrüfatı, keçmiş kənd təsərrüfatı idarələri bu istiqamətdə, belə deyək, lazımi iş görülmürdü və əslində bugün aparılan o struktur islahatlarının, optimallaşmanı təmin edən islahatların əsası iyul ayında qoyulub və iyul ayında kənd təsərrüfatı idarələrinin əsasında Dövlət Aqrar İnkişaf Mərkəzləri yaradıldı və daimlər xidmət sektorunda fəaliyyət göstərəcək bir institut rolunu öz üzərinə götürdülər. Əvvəl kənd təsərrüfatı idarələri bir inzibati bir struktur idi. Amma indi biz bunu xidmət yönümlü bir quruma çeviririk. Tamam, xidmət yönümlü quruma çeviririk və burada hansı xidmətlər göstərilməlidir? Gəlin belə deyək, daimlərdə A xidməti göstərilir, amma B xidmətini dövlət xidməti göstərir. C xidməti daimdə göstərilir, Y xidmətini başqa bir dövlət xidməti göstərir və bu baxımdan təbii ki, optimallaşmaya ehtiyac var idi və Cənab Prezidentin də imzaladığı fərman əsasında 4 xidmətin ləğv olunaraq onların əsasında Aqrar Xidmətlər Agentliyi yaradıldı və Aqrar Xidmətlər Agentliyi ləğv olunan qurumların funksiyalarını yerinə yetirəcək. İstər fitosanitar xidmət olsun, istər baytarlıq xidmət olsun, istər kənd təsərrüfatı texnikasının qeydiyyatı olsun, texnikaya nəzarətin təşkili olsun və bu aqrokimiya laboratoriyaları, bioloji laboratoriyalar, toxum sertifikatlaşma laboratoriyaları, bioloji laboratoriyalar bunların hamısının xidmətləri artıq daimlərdə həyata keçiriləcək. Dövlət Aqrar İnkişaf Mərkəzlərində 60 rayondakı fəaliyyət göstərir. Orada və biz belə deyək, Azərbaycanda xidmətin vahid standartlarını tətbiq edəcəyik. Və indiki Aqrar Xidmətlər Agentliyinin əsas funksiyalarından biri təkcə xidməti təşkil etmək deyil. Həm də xidmətin keyfiyyətinə nəzarəti təşkil etmək olacaq. Bir şey çox sadə bir şeydir, amma həm də çox mühümdür. Deməli, 60 rayonda bu xidmətlər eyni bir binada, eyni bir yerdə göstəriləcək. Bəli, artıq belə deyək, elektronlaşma sistemi gedir və sadə bir dildə insanlar üçün daha aydın olsun deyə, tamaşaçılar üçün, fermerlərimiz üçün. Bir, Azərbaycanda xidmətin bir standartı vardı, asan xidmət vardı. Asan xidmətdə gedən vətəndaşlar yaxınlaşırlar məlumat lövhəsinə deyirlər, mən şəxsiyyət vəsiqəmi dəyişmək istəyirəm və nömrə alırlar, keçirlər müvafiq pəncərəyə və orada müvafiq xidmət göstərilir. Biz daimləri məhz bu model əsasında formalaşdırırıq. Eyni model artıq 4 Dövlət Aqrar İnkişaf Mərkəzində tam şəkildə elektronlaşma bu sistem tətbiq olunubdur. Elektron xidmətlər göstərilir. Masalda, Lənkəranda, Şamaxıda və Qubada və fevral ayının sonuna kimi artıq bütün Dövlət Aqrar İnkişaf Mərkəzləri daimlərdə bu proses tətbiq olunacaq. Fermer, ona lazım olan xidmətlə bağlı, məsələn, baytarlıq xidmətinə ehtiyacı vardır və yaxud aqrar kredit almaq istəyir. Nəzərə alsaq ki, bizdə fermer təsərrüfatlarında həm heyvandarlıq, həm də paralel olaraq başqa sahələrində məşğul bitkiçiliklə. Bəli, heyvandarlıqdır. Bununla bağlı istər fitosanitar xidmət, istər baytarlıq və yaxud aqrar kredit götürmək istəyir. Və hər kəs bu günləri bizim apardığımız monitor göstərir ki, aqrar sahəyə maraq çoxdur və hər kəs də dövlətin tətbiq etdiyi o güzəştli qaydalardan istifadə etməsi. Amma vətəndaşlar bu güzəştli qaydalardan necə istifadə etməyi bilmirlər. Təbii ki, biz maarifləndirmə işi aparırıq, qaynar xəttimiz fəaliyyət göstərir, fermerlərlə görüşlərdə iştirak edirik, müəyyən layihələr həyata keçirir, amma bu bəs eləmir. İndiki halda fermer istənilən məsələ ilə bağlı, məsələn, aqrar kredit göstərmək istəyirin, bunun şərtlərini öyrənmək lazımdır. O krediti rəsmiləşdirmək lazımdır. Və yaxud güzəştli şərtlərlə texnika götürmək istəyir, güzəştli şərtlərlə gübrə almaq istəyir. Artıq bunun üçün agrolizingə getmək, Aqrar Kredit və İnkişaf Agentliyinə getmək və yaxud Nazirliyə gəlmək, Cənab Nazirin qəbulunda olmaq, Çağrı Mərkəzinə getmək ehtiyac yoxdur.
Dövlət Aqrar İnkişaf Mərkəzinə gedəcək, məlumat lövhəsində yaxınlaşacaq və istədiyi xidmətlə bağlı müraciət edəcək və yönləndiriləcək pəncəriyə. Və orada da artıq qaydalar izah olunacaq, nə lazımdırsa fermerə kömək göstərəcək və fermer öz rayonu ərazisindən çıxmadan, vaxt itkisinə yol vermədən o xidmətdən yararlana biləcək. Yəni, ümumi mahiyyət bundan ibarətdir. Hə, xidmətin hər kəs üçün eyni səviyyədə olması, xidmətin keyfiyyətində nəzarət mexanizmi o artıq Aqrar Xidmətlər Agentliyi tərəfindən həyata keçiriləcək. Bundan bağlı mexanizmlər işlənilir və bildiyiniz kimi elektron kənd təsərrüfatının informasiya sistemini biz artıq başa çatdırmaq üzrəyik və fermerlər artıq bu sistemdə tətbiq olunandan sonra fermerlər üçün heç bir xidmət uzaq olmayacaq, əlçatan olacaq və xidmətlərin əlçatan olması da təbii ki, kənd təsərrüfatının inkişafına təsir göstərəcək amildən biridir. Elektron xidmət məsələsini xatırlatırız. Bu demək ki, elə hallar var ki, fermerin fiziki olaraq həmin mərkəzlərə gəlməsinə ehtiyac yoxdur. Yəni yox, belədir. Elektron kənd təsərrüfatı informasiya sistemi artıq təqdim olunandan sonra fermer daxil olacaq sistemə, öz üçün şəxsi kabinet yaradacaq. Mən bir istiqamətindeyim. Şəxsi kabinet yaratdıqdan sonra artıq... Ona görə ki, bu biçin zamanı, müxtəlif vaxtlarda ki, onların ümumiyyətlə hər saat, hər dəqiqə hesabdadır, onlar vaxt itkisi... Vaxt itkisinə getməmək üçün. Məsələn, subsidiyanın alınması məsələsi. Əvvəllər belədir. Bununla bağlı ərizə yazılırdı, sənədlər toplanırdı. O idarəyə getmək, bu idarəyə getmək, oradan sənədə imza attırmaq, oradan yoxlama təşkil. Amma indi fermer ilin əvvəlində girəcək öz şəxsi kabinetinə, oradan elektron xəritədə öz sahəsinin koordinatlarını göstərəcək, qeyd edəcək. Həmin sahədə, məsələn, taxıl əkibsə, taxıl, pamuq əkibsə, taxıl, yox, əkmək istəyirsə, planlaşdırıbsa, onları qeyd edəcək və artıq bizim əlimizdə məlumat bazası olacaq. Və biz artıq elektron kənd təsərrüfatı sisteminə daxil olaraq, biz nazirlik olaraq biləcəyik ki, bu il ölkədə bu qədər sahədə taxıl əkini nəzərdə tutulur, planlaşdırılır və təxmini bu sahəyə nə qədər subsidiyaların ayrılması biləcək. Və artıq subsidiya almaq üçün fermer Bakıya gəlmək və yaxud gedib sənəd toplamağa ehtiyac olmayacaq. Elektron qaydada həmin kabinetin yaratdığı imkanlardan istifadə edir, elektron qaydada müraciətini göndərəcək və elektron qaydada artıq vəsait hesabına köçürüləcək. Yəni, fermer üçün xidmətləri əlçatan etmək budur. Həm məsələn, və yaxud kredit almaq olsun, və yaxud güzəşli şərtlərdən texnika götürmək olsun, gübrə almaq olsun və bir çox baytarı xidməti olsun. Bir xəstəliyə qarşı hansısa bir vaksinasiya işi aparılmalıdır və yaxud sahəni gəmiricilərdən qorumaq üçün hansısa bir fitosanitar tədbirlər aparılmalıdır və yaxud toxumu sertifikat almaq lazımdır, sertifikat almaq üçün. Hamısını fermer rahatsızlıq kompüter qarşısında oturaraq həm öz şəxsi kabinetində istifadə edərək bunu edə biləcək, həm də məlumat almaq üçün Dövlət Aqrar İnkişaf Mərkəzlərinə müraciət edə biləcək. İndi fermerlərin aspektindən baxanda bu yəqin ki, onların məhsul istehsalının artmasına və maya dəyərinə belə bir hesablamalar varmı? Yox, onunla bağlı hesablamalar yoxdur və təbii ki, belə deyək, belə bir amma nəzər olaraq idarə etmədə, əslində idarə etmədə bir çevik idarə etmə niyə tətbiq olunur? İbrahim müəllim, siz də bunu yaxşı bilirsiniz. Səmərəliliyi artırmaq. Kənd təsərrüfatında səmərəliliyi artırmaq nə ilə ölçülür? Məhsuldarlığın artımından. Və təbii ki, fermer üçün dövlət dəstək verirsə, dövlət dəstəyi artırsa, sahələr subsidiyalaşdırırsa, xidmətlər fermerin ayağına qədər gətirilirsə, ki, fermer xidmətləri yox, xidmətlər fermerin ayağına gətirsə və təbii ki, burada fermerin yeganə işi məhsullarını artırmaq olacaq və daha çox qazanmaq olacaq. Burada dövlət də maraqlıdır, fermer də maraqlıdır və bu proses nəzərə olaraq bu şəkildə, bu zəncir şəklində qurulubdur. Amma təbii ki, burada bütün bu xidmətləri göstəririk, xidmətləri fermerin ayağına gətiririk, əlçatan eləyirik, dövlət dəstəyi artırır, amma burada bir başqa bir məsələ var. Və bu məhsullarını artırmaq üçün bir də maarifləndirmə işləri var. Bizim Dövlət Aqrar İnkişaf Mərkəzlərinin əsas funksiyalarından biri, Aqrar Xidmətlər Agentliyinin əsas funksiyalarından biri də maarifləndirmə işi olacaq. Çox mühüm məqamlardan biri, yəni ki, təbii ki, bu dövlət büdcəsinin məsələsidir, amma nazirliyin də büdcəsidir. Bu islahat nazirliyin maliyyə xərclərini nə qədər azaldır? Yəni, ümumiyyətlə, nəzərdə tutulurmu ki, bundan büdcəyə qənaət ediləcək? Və burada, İbrahim müəllim, belə bir məsələ var da, Cənab Prezident də ilin yekununa olmuş müşavirədə çıxışında qeyd etdi və imzalanan fərmanda da bu xüsusi olaraq vurğulanır ki,
optimallaşmanın məqsədi nədir? Optimallaşmanın məqsədi daha az vəsait sərf edərək daha çox iş görmək. Və təbii ki, optimallaşma prosesi getdikdə sərf olunan vəsaitlər daha az sərf olunur vəsait, amma əvəzində ən azı analoji iş görülür. Bu günləri Y vəsaitə X iş görülürdüsə, indi Y vəsaitin həcmi azalır, yenə X iş görülür və daha da artır, daha çox iş görmək olur. Və bu baxımdan optimallaşma prosesi təbii ki, Kənd Təsərrüfatı Nazirliyində deyil, bir çox strukturlarda bu proses gedir və ümumilikdə büdcə vəsaitinə qənaət etməklə eyni xidməti göstərmək olacaq, ən azı eyni xidməti göstərmək olacaq və bununla bağlı konkret rəqəmlər açıqlanmayaq, amma ümumilikdə prosedurun mahiyyətini siz də qeyd etdiniz, fərmanda da qeyd etdiniz. Bu fakt öz əksini tapdı. Bu nəzərdə tutulan bəzi deməli agrolizinq xidməti göstərən qurumların özəlləşdirilməsi, ümumiyyətlə onların daha yaxşı səmərəli işləməsi üçün hansı variantlar var? Özəlləşdirmə yoxsa başqa variantlar da var? Deməli Cənab Prezidentin ötən ilin sonlarında imzaladığı fərmanda lizinq qaydalarının təkmilləşdirilməsi ilə bağlı müvafiq fərmanda agroservislərin özəlləşdirilməyə çıxarılmasına dair bir müddə öz əksini tapıqdır. Təbii ki, bu proses başlayacaq və bu proses artıq Kənd Təsərrüfatı Nazirliyinin seçimi hesabına ilk olaraq hansı agroservislər özəlləşdirilməyə çıxarılmalıdır. Burada məqsəd nədir? Burada məqsəd belə deyək, texnikanı öz sahibinə qaytarmaqdır. Buradan dövlət mülkiyyətini, texnikası, Kənd Təsərrüfatı texnikası üzərində dövlət mülkiyyətini aradan qaldırmaqdır və bununla bağlı kiçik bir araşdırmalarımız olubdur və bu araşdırmaların nəticəsində və fermerlər arasında sorğu olubdur. Və təbii ki, bir var texnika dövlətin texnikasıdır və fermer gəlir bu müəyyən müddətə lizinqə götürülür və operativ lizinq deyilən bir qayda vardır, müəyyən məbləğ ödəyir, mövsüm ərzində götürür, istifadə edir və geri qaytarır və burada texnikaya çox normal şəkildə qulluq olmur, texniki qulluq qaydaları çox normal şəkildə olmur. Çünki niyə? Burada fermerin məqsədi, tutaq ki, kombaynçının məqsədi texnikanı götürüb, pul qazanıb texnikanı qaytarmaqdır. Amma indi artıq agroservislər özəlləşdirildikdən sonra və texnikanın sahibi fermer, dövlət deyil, fermer özü olduqdan sonra təbii ki, o texnika qulluq qaydaları da normal şəkildə həyata keçiriləcək və burada bir rəqabət yaranacaq. Belə deyək, agrolizinqin xəttindən bir taxıl biçinində güzəşli qiymətlər tətbiq olundu. 30 manat müəyyənləşdirilmişdi və burada yanacaq və kombaynçının da pulu daxil olmaqla. Amma özəl kombaynlı olanlar var idi, şəxsi təsərrüfatıdır, öz kombaynı vardı və bu qiymət fərqi var idi, 50 manat, 70 manat və s. Və bir də operativ lizinqə veriləndə bu qiymət fərqi var. Bir də operativ lizinqə veriləndə agrolizinq texnikanı sata bilmirdi. Çünki texnikanı satanda o lizinqə götürənlər deyirdilər ki, mənə bu qiymətə texnikanı satırsan, amma bu tərəfdən də ucuz qiymətə lizinqə verirsən. Və burada bir qarışıq bir mexanizm var idi İbrahim Məhəm. Amma indiki qaydada artıq dövlət əlinə agroservislərin üzərindən götürülür. Agroservislər özəlləşdirməyə çıxarılır və ölkədə kifayət qədər texnika var və agroservislərin bazası kifayət qədər genişdir. Vətəndaş texnika sahibi olandan sonra bazarda sərbəst rəqabət yaranır və o rəqabət də nəyə gətirir çıxarır? İki məsələyə gətirir. Bir, xidmət keyfiyyətinin artmasına. Mən artıq bir agroservisdən aslı deyiləm, ən azı kombayn olan bir 100 kombaynçıdan aslıyam. İki, rəqabət nəyə gətirir çıxarır? Qiymətlərin, qiymətlərin ucuzlaşmasına. Və özəlləşdirilmə indiki halda biçin dövründə, əkin dövründə, kənd təsərrüfat fəaliyyəti dövründə qiymətləri ucuzlaşdırmağın, xidmət qiymətlərini ucuzlaşdırmağın və xidmət keyfiyyətini artırmaq üçün ən optimal variantdır. Amma əvvəlki tarixlərdə, məsələn, nəqliyyat və s. başqa sahələrdəki təcrübələr göstərir ki, dövlətin əlində bəzi bu sayda rıçaqların qalması yaxşıdır ki, bazara hərdən dövlət müdaxilə edə bilsin. Belə rıçaqlar qalacaq mı? Təbii ki, təbii ki, orada bir məsələ vardı. Yəni tam özəlləşdirmədən getmə. Agroservislər özəlləşdirilir, amma ölkəyə texnika gətirilməsi proseduru sadələşdirilir. Yəni belə deyək, Azərbaycanda misal üçün deyək, 100 ədəd texnika varsa və bu 100 ədədi biz özəlləşdirməyə çıxarırsa, agroservislərdə olan texnikaları özəlləşdirməyə çıxarılırsa və bununla iş bitmir. Ölkəyə kənd təsərrüfatı texnikasının gətirilməsi qaydaları sadələşdirilibdir və müəyyən güzəştlər tətbiq olunur və Cənab Prezidentin qeyd etdiyi fərmanına əsasən əvvəllər güzəştli qiymətlərlə texnikanı yalnız agrolizinq satırdı. Ölkə sifariş əsasında texnika gətirirdi və bunu 40% güzəştlə lizinqə verirdi vətəndaşa. Vətəndaş 10 il işləyir, vəsaiti ödəyir, 10 ildən sonra texnika sahibi olur.
Artıq bu məsələdə agrolizinqin belə də insarsı mövqeyinə son qoyulubdur. İndi ölkəyə istənilən təhsilatı istənilən qədər texnika gətirə bilər. Artıq siz dediniz rıçağa ehtiyac yoxdur. Ölkədə texnikaya ehtiyac varsa təhsilatsız şirkətlər gətirəcəklər. Yəni tələb təklif qanunu. Yox, ehtiyacdan artıq texnika varsa o texnikanın gətirilməsinə ehtiyac olmayacaq və bu baxımdan dediyimiz rıçaq budur. Dövlət sadələşdirilib. Və fərmanda da qeyd olunur ki, indiyə qədər kənd təsərrüfatı texnikası gömrükdən, vergidən azad idi, gətirilmə, ƏDV-dən azad idi əlavə dəyər vergisində. Amma kənd təsərrüfatı texnikasının ehtiyac hissələri ƏDV-yə cəlb olunurdu. Amma yeni fərmana əsasən artıq nazirlik və tək bizim nazirlik yox, bir neçə qurum birlikdə təkliflər paketi hazırlayaraq Cənab Prezidentə və Nazirlər Kabinetinə təqdim eləyəcək və kənd təsərrüfatı texnikasının ehtiyac hissələrində ƏDV-dən azad olması nəzərdə tutulur. Rıçaqlar budur. Dövlətin zaten qanun vermək, prosesi idarə etmək rıçaqları... Ölkənin içərisində də, yəni ölkənin daxilində də bu traktor yığımı falan, yəni bu sənaye sahələri yəni inkişaf etdirilir. Yəqin ki, onun da... Var, təbii ki, Gənc Avtomobil Zavodunda, bəli, bir rəqabət mühiti yaranacaq. Və rəqabət bazar subyektlərindən işləmək onlar üçün daha asandır. Təbii ki, belə deyək də, burada hansısa bir qurumun əlində olan insarçılıq, məsələn, agrolizingin, güzəşli qiymətlə yalnız agrolizing satırdı, artıq İbrahim müəllim də bunu satacaq, Vüqar müəllim də sata biləcək və dövlət də üstəlik tətbiq olunan güzəşli miqdarını artırsa. Məsələn, damazlıq heyvan. Damazlıq heyvanda əvvəllər 50% güzəşt tətbiq olunurdu. Dövlət, məsələn, 1000 manata aldığı damazlıq heyvanı, 1000 manata kimi gəlib başa gəlirdi, bunu vətəndaşa 500 manata verirdi və bunun bir hissəsini qalan 500 manatın 25%-ni vətəndaş ödəyirdi. Qalanı isə lizingə salırdı. İndi yeni qaydalar əsasən artıq dövlət 60%-ni, yəni 1000 manatın 600 manatını dövlət ödəyəcək və qalanını kredit şəklində rəsmiləşdirəcək. Üstünlüklər çoxdur və bu üstünlükləri bir proqrama sığmayacaq qədər üstünlüklər vardır və vətəndaşlar dövlətin hansı formada dəstək verdiyindən daha yaxından məlumat almaq istəyirlərsə, təbii ki, medianın imkanlarından yararsanır, amma bir də Dövlət Aqrar İnkişaf Mərkəzlərinə müraciət edirsən. Çünki bu məlumatları daha geniş şəkildə daimlərdə ala bilərlər. Başqa sahələrdən danışaq, qısa da olsa, Aqrar sahənin tarixi göstərir ki, həmişə fermerlər istəyirlər ki, dövlət onları proteksiya eləsin. Və dövlət, hökumətlər də, dövlətlər də özlərinin ərzaq istehsalçılarını həmişə deməli, proteksiya eləyiblər. Bizdə indi quşçuluqla bağlı rüsumlar tətbiq olunur. Yəni, daxili bazar proteksiya olundu. Bu sahəyə bundan sonra investisiya artımını müşahidə olunur mu? Və ikincisi, istəyərdim ki, investorlar bunu eşitsinlər. Başqa sahələrdə bu tipli, yəni daxili istihsalı stimullaşdıracaq nələrsə gözlənilirmi? Məsələn, pambıqçılıqla bağlı. Yox, təbii ki, dövlət hər zaman diqqət göstərdiyi sahələrin inkişafında maraqlıdır. Amma bu marağını hansı formada ifadə etdiyi artıq o zamanla görünür. Siz qeyd edəcək proteksionizm siyasəti. Məsələn, sentyabr-oktyabr aylarında baş verən bir faktı nəzərinə çatdırmaq, tamaşaçıları nəzərinizə çatdırmaq istəyirəm. Deməli, mən də kartofla bağlı. Bəli. Kartofun yığımı dövründə fermerlər Kənd Təsərrüfat Nazirinə müraciət elədilər. Cənab Nazirin qəbulunda onda qeyd etdilər ki, qonşu ölkələrdə, xüsusilə Türkiyə, İran və Rusiyada maliyyə problemi var. Milli valyuta dəyərdən düşür və buna görə də həmin ölkələrdəki fermerlər öz məhsullarını xaricdə satmağa ən azı zərərə uğramaq üçün xaricdə satmaqda maraqlarlar. Onların ixracat imkanları yaxşılaşır. Və burada nə etdilər İbrahim müəllim? Bunlar üçün ən uyğun bazar haraydı? Azərbaycan bazarı. Və Azərbaycan bazarı olduğuna görə və bizdə də həmin dövrdə kartof yığımı başa çatıbdır. Yüksək də məhsuldarlıq var, amma xaricdən kartof məhsullarının gəlməsi qiymətlərin son dərəcə ucuzlaşmasına, kartof becərən fermerlərin zərərə uğramasına səbəb olacaqdır və bununla bağlı müraciət etdilər və bir neçə nazirlik bundan bağlı təkliflər hazırladı və Nazirlər Kabinetinə təqdim etdi və nəticədə Nazirlər Kabineti sentyabr-oktyabr ayları üçün gömrük tarif dərəcələrini qaldırdı. Gömrük tarif dərəcələrini qaldırdıqdan sonra artıq belə də İrandan bura kartof gətirmək mümkün olmadı. Daxili bazarda kifayət qədər kartof vardı və bu belə bir fikirlər səslənir. Təbii ki, xaricdən idxalı qadağa qoyulmuş. Bu qadağa qoyulma deyildi. Sadəcə bir mexanizm tətbiq olunmuşdu. Kim istəsə yenə gətirə bilərdi, amma bazarda bunu sərf edəcəkmi məsələsi var. O səbəbdən gətirə bilmədilər. Burada məsələ nədir? Sahədən alıcının evinə qədər məhsulun qiyməti müxtəlif mərhələlərdə dəyişir.
Sahədəki qiymət, məsələn, həmin dövr üçün mən konkret deyim, 22 qəpik idi. Amma Bakıda, paytaxt bazarlarında həmin vaxt kartofun qiyməti 60-70 qəpik arası dəyişirdi. Kifayət qədər fərq var. Bir il əziyyət çəkib kartof yetişdirən adam 10 kiloqramını 22 qəpiyə satır. Amma belə deyək, işbaz, fürsətçi, alverçi dediyimiz şəxslər onu 22 qəpikdən alıb gətirib ondan 2 qat 3 qat artırır. Bu ədəbi problemdir. Bu ədəbi problemdir. Hər yerdə var. Hər yerdə vardı. Yəni bunu həm də biz belə özünküləşdirməyək bir millət olaraq. Amma burada məsələ nədir? Niyə onu 22 qəpikdən alırlar? Çünki diktə edən tərəf bunlardır. Fermerə deyirlər ki, ya 22 qəpikdən versən, ya mən İrandan ucuz kartof gətirib sənin qiymətini lap öldürəcəm. Və fermerdə əli zəifdir bunlar qarşıda. Amma dövlətin qəbul etdiyi bu qərar, gömrük tərif dərəcəsinin artılması fermerlərin o toptan satışçılar qarşısında əlini gücləndirdi. Hə, bu belə bir fikir var. Qiymətlərin bağlaşması səbəb olacaq, xeyir olmadı. Monitorinqlər göstərdi ki, olmadı. Arada kifayət qədər fərq var. Zaten 22 qəpiyə aldığını da 60 qəpiyə satırdı. İndi 28 qəpiyə aldığını da gətir yenə 60 qəpiyə. Amma aradakı 6 qəpiyə nəyinədir? Fermerin cibinə getdi və fermer qazan zəldə deyə bu ildə yenə kartof əkməkdə maraqlıdır. Ölkənin ərzaq təhlükəsinin təmin olunmasının aktiv iştirakçısı olaraq qalır. Əks proses olsaydı, təbii ki, insanlar zərərə uğruyurlar. Həm əkməkdə, həm genişləndirməkdə. Bəlidir, inkişaf etdirməkdə maraqlıdırlar. Və dövlət də bu baxımdan bu mexanizmlərdən istifadə edir. Quşçuluqla bağlı mən söhəm. Bəli. Bu sahədə investisiya, genişləndirmə müşahidə olunurmu? Yox, təbii ki, burada quşçuluq məsələsində konkret toxuma heyvanlarlıq sahəsində bu məsələ necədir? İnvestisiya mühiti normaldır, kifayət qədər normaldır. Ən azı, bilirsiniz ki, bu investisiya mühiti etimadla bağlıdır. Bunu artıq qanunlarla, açıqlamalarla, bu şərtlə olmur. Burada bir etimad mühitin formalaşdırılması vacibdir. Bazarın etimad proteksiyası həm də onların gəlir götürə biləcəyinə bir təminatdır. Bəli, təminat yəni, zəmanət verir. Bu etimad yarananda təbii ki, quşçuluq sahəsi olsun, digər sahə olsun, sərmayədarlar bunda maraqlı olurlar. Və bir də bir məsələ var İbrahim Məhmud. O məsələyə təbii ki, bunu geniş tamaşaçı kütləsi o dərəcədə yaxından bələd olmasa da sərmayədarlar bələddirlər. Məsələ nədir? Biz kənd təsərrüfatını yalnız sanki daxili işimizmiş kimi həmişə nəzərdən keçiririk. O cümlədən quşçuluğun inkişafı olsun, o cümlədən digər bitkisinin inkişafı olsun, taxılçılığın pamuklu və s. Amma bir qloballaşma dövründə yaşayırıq. Bizim bazardakı qiymətlər bizdə hansısa sahənin gəlirli olması həm də dünyada gedən proses, iqtisadi proseslərdən ilk növbədə regionda gedən proseslərdən asılıdır. Bir situasiyaya toxunum. Yadınızdadırsa yayda ən çox narazı olan fermerlər arasında bir narazılıq var idi soğanın qiyməti ilə bağlı. Böyük əziyyət çəkib yetişdirdikləri soğanı sata bilmədilər. Və biz Dövlət Aqrar Ticarət Şirkəti olaraq bu məhsulların alınmasına yardım edirdik. O həmin məhsulların satılmasına bir böyük şirkətlərlə, bazarlarla, supermarketlə, şəbəkəsinlə fermerlər arasında əlaqə yaradıb. Bu prosesi bazardığımız qədər zəiflətməyə çalışırdıq. Mənfi nəticələri aradan qaldırmağa çalışırdıq. Və hər kəs fikirləşirdi ki, əgər mən əziyyət çəkib soğanın kisəsini, 50 kiloluq kisəni mən 2 manata satacamsa, gələn il niyə? Zaman dəyişdi. Türkiyədə artıq belə deyək, gömrüyə biz dediyimiz proteksiya siyasətini Türkiyədə yeridirdi. Xaricdən ixala 49% gömrük tətbiq etmişdi. Gömrük tarif dərəcəsi. Və artıq daxildə ehtiyac var deyə həmin dərəcəni ləğv elədi, tam şəkildə açıq elədi və bu günləri bizim ixracat üçün geniş imkan yaranıbdır və apardığımız monitorinqlər göstərir ki, ən azı sosial şəbəkələrdə, ən azı Türkiyə saytlarında apardığımız araşdırmalar göstərir ki, hər kəs belə bir soğanı Azərbaycandan ixal etmək ölkəyə. Deməli, bizim 3 ay bundan qabaq səmərəsiz sahə kimi gördüyümüz o soğan əkimi artıq ən səmərəli sahəyə çevrilibdir. Həm ölkəyə valyuta gətirir, həm fermerə valyuta qazandıracaq, gəlir, əlavə gəlir, qat-qat çox gəlir, gətirəcək bir sahəyə çevrilir. Vüqar, mən belə başa düşürəm ki, bu ərzaq istehsalı, ümumiyyətlə, kənd təsərrüfatı sahəsi bəlkə də yeganə sahədir ki, burada ən çevik tarif siyasət aparılmalıdır. Bəli, ən çevik tarif, haqlısınız, kifayət qədər düzgün hər şeydə vaxtında reaksiya verilməlidir. Trendləri, sadəcə trendləri izləmək lazımdır, trendləri və bu baş verən prosesləri, mahiyyətini, dünya bazarındakı qiymətlər, eniş,
qalxış və buna uyğun artıq belə deyək, kənd təsərrüfatı fəaliyyətini buna uyğun qurmaq lazımdır. Hə, təbii ki, gəlin biz fermerdən tələb edək ki, sən niyə soğan əkibsən, məsələn, sarımsaq əksən daha çox qazanardın və yaxud əksinə. Xeyr, o şəkildə deyək. Bunu belə deyək, fermerin bütün bu prosesləri izləyə biləcək nə vaxtı var, nə onunla bağlı, təbii ki, buna xüsusi biliklər lazım və s. Və dövlət də bunu öz üzərinə götürərək Kənd Təsərrüfat Nazirliyi tabeliyində Aqrar Tədqiqatlar Mərkəzi yaradılıbdır və Aqrar Tədqiqatlar Mərkəzinin əsas fəaliyyət istiqamətlərindən biri bu trendləri araşdırmaq və fermerlərə prognozlar vermək və fermerlərə tövsiyə vermək. Məsələn, növbəti il üçün hansı məhsullar daha gəlirli ola bilər? Ən azı qonşu araşdırılır, İbrahim Məmin. Rusiya bazarında, məsələn, nara bu illik tələbat tutaq 170 min tondur və bunun nə qədərini Azərbaycan ödəyir və Azərbaycan bunun daha nə qədərini ödəyə bilər və bununla bağlı təbii ki, müxtəlif açıqlamalar, tövsiyələr verilir və fermer də artıq bazardakı müsbət impulsları dəyərləndirir, işini buna uyğun qurur. Təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm. Xatırladıram ki, studiyamızın qonağı Kənd Təsərrüfat Nazirliyinin mətbuat xidmətinin rəhbəri Vüqar Hüseynov idi. Biz onunla struktur islahatları və kənd təsərrüfat məhsullarının istihsalı üçün aparılan siyasətin özəllikləri haqqında danışırdıq. NATO-nun baş qərargahlarının rəisləri təhlükələrə çivik cavab vermək üçün hazırlığın təminatı təşəbbüsünü müzakirə ediblər. Bu təşəbbüs həmçinin ehtiyac olduğu təqdirdə hələ ki, yalnız ön hissələrin olduğu istiqamətlərə əlavə qüvvələrin göndərilməsi məsələsini də nəzərdə tutur. Brüsseldə keçirilmiş, yanvarın 16-sında keçirilmiş iclas Britaniyanın aviasiya marşalı Stuart Peach görüşü idarə edib. Qeyd edilib ki, alyansa olan başlıca təhlükələr Rusiya və terrorçu təşkilatlarda. Bundan əlavə NATO-nun hərbi komitəsinin komanda strukturunu transatlantik əlaqələndirmək üçün uyğunlaşdırıb. Yəni, komanda strukturu Amerika qoşunlarının lazım olduqda təcili şəkildə Avropaya göndərilməsi üçün əlverişli vəziyyətə gətirilib. Beləliklə, NATO yenidən Rusiya təhlükəsini aktuallaşdırıb. Halbuki, 2014-cü ilə dək NATO Rusiyanı tərəfdaş kimi təqdim edirdi və NATO-Rusiya Şurası çərçivəsində praktik əməkdaşlıq həyata keçirilirdi. 2014-cü ildə Ukrayna hadisələrindən sonra NATO-Rusiya ilə bütün birgə praktik əməkdaşlıqları dayandırıb. Yalnız səfirlər səviyyəsində, xüsusilə də Ukraynadakı böhranla bağlı məsələlərdə ünsiyyət kanalının açıq saxlanmasını zəruri hesab ediblər. 2016 və 2017-ci ildə NATO-Rusiya Şurasının 3, 2018-ci ildə isə 2 görüşü olub. 16 yanvar 2019-cu ildəki toplantıda isə NATO-Rusiyanı əsas təhlükə elan edib. NATO ilə Rusiyanın ən gərgin nöqtəsinin Qara dəniz olduğunu nəzərə alsaq, onların münasibətlərinin bu qədər gərilməsi və bir-birlərini əsas təhlükə kimi görmələri Cənubi Qafqaza da təsirinin olmaması mümkün deyil. Ancaq Azərbaycan belə situasiyalardan yarana biləcək mümkün təhlükələrdən özünü sığorta edə bilir. Məsələn, həm NATO-nun aparıcı dövləti olan Amerika Birləşmiş Ştatlarının, həm də Rusiyanın yüksək çinli hərbçiləri qlobal məsələlərin müzakirəsi üçün öz görüşlərinin Bakıda keçirməyə üstünlük verirlər. Bu, qarşılıqlı inam Azərbaycanın qlobal gərginliklərin regional təsirlərini neytrallaşdırmasına imkan verir. Çin bugün, yəni bazar ertəsi bəyan edib ki, onun 2018-ci ildə rəsmi iqtisadi artımı 6,6% olub. Bu, 1990-cı ildən indiyədək 28 ildə ən aşağı artım tempidir. Həm də Çinin ən böyük ticarət tərəfdaşı olan Amerika ilə ticarət mübahisəsi fonunda bu rəqəm gözlənilən idi. Ancaq bazar ertəsi elan edilmiş rəsmi iqtisadi məlumatlarda parlaq məqamlar da var. Məsələn, dekabrda sənaye istehsalı gözlənilən 5,3%-dən artıq olub, yəni 5,7%. Son 2 ayda Çində pərakəndə satış da noyabrda 8,1 və dekabrda isə 8,2% artıb. Bu, müsbət hal sayılır. Yəni, o deməkdir ki, daxili bazar istihsalı dəstəkləyir. Ancaq bununla belə 2019-cu ildə Çinin iqtisadi artımının 6,1%-ə düşəcəyi proqnozlaşdırılır. Bu barədə UBS Investment Bank öz hesabatlarında bildirir. Ancaq Çinin iqtisadi artımındakı emmənin əsas səbəbi Amerika Birləşmiş Ştatları ilə ticarət müharibəsi olduğu üçün bu problemi aradan
qaldırmağa çalışırlar. Məsələn, yanvarın 30-da Çinin nümayəndə heyəti Vaşinqtonda Birləşmiş Ştatların Kommersiya üzrə naziri Lighthizer ilə görüşəcək. Əgər marta qədər danışıqlarda irəliləyiş olarsa, o zaman Çinin iqtisadi artım tempi yenidən bərpa oluna bilər. Bu isə təbii ki, neftin qiymətinin artmasına səbəb olacaq. Hələlik isə buna ümidlər azdır. Ona görə ki, Çinin Amerikadan 2024-cü ilədə kənd təsərrüfat məhsullarının alışını artırması Vaşinqtonu qane etmir. Amerikanın narazı salan səbəblər, məsələlər arasında elə məqamlar var ki, Çinin onları qəbul edəcəyi ehtimalı sıfırdır. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.